Uşaqlıq qanaxmasına səbəb poliplərin, miomların və endometriya qalınlaşmasının müalicəsi histeroskopik üsulundandır. 5-10 dəqiqə müddətində davam edən bu prosedurda uşaqlıq daxili histeroskop vasitəsilə tam reviziya edilir və patologiya, polip, mioma ayaqçığı ilə bir yerdə tam şəkildə kəsilib götürülür. Histeroskopik əməliyyat tam qansız əməliyyatdır, kəsiksiz, çapıqsız və travmasız əməliyyatdır. Əməliyyatdan sonraki dönəmdə xəstə əmək qabiliyyətini ilk 2 saat ərzində tam bərpa edir və 2 saatdan sonra əmək qabiliyyətini bərpa etmiş şəkildə evə yazıla bilir.